Hər kəsə məlumdur ki, artıq 2001-ci ildən etibarən ümumi lider Heydər Əliyevin xüsusi diqqəti və göstərişi əsasında Dünya Azərbaycanlıların qurultayı keçirilməkdədir. Sayca 4-cü qurultayın sabah açılış mərasimi olacaq, qurultay öz işinə başlayacaq. Təbii ki, hər qurultay olduğu kimi bu qurultayın da özünə məxsus reallıqları, özünün qarşısına qoyduğu məqsədlər var. Məlumdur ki, ötən qurultaydan keçən 5 il dövr ərzində həm dünyada, həm regional xarakter daşıyan hadisələr baş verib, müəyyən siyasi proseslər getməkdədir. Beynəlxalq əlaqələr və siyasətdə yeni aktorların əmələ gəlməsi kimi belə amillər təbii ki, diaspor quruculuğuna da, diaspor hərəkatına da təsirini etməkdədir və təbii ki bu proseslərdən Azərbaycan diasporu kənarda qalmamaqla dünyada gedən proseslərə bir mənalı şəkildə öz münasibətini, öz reaksiyasını verməkdədir. Diasporun gündəliyində olan vacib məsələlərdən olan həm lobi quruculuğu olsun, bugünkü vəziyyətdə informasiya mübadiləsi, informasiya müharibəsinin aparılması, yeni nəslin belə deyək, təcrübəyə əsaslanaraq yeni informasiya texnologiyalarından istifadə edərək informasiya müharibəsində iştirakı və digər məsələlər artıq qurultayın gündəliyinə daxil edilib. Müxtəlif ölkələrdən bizə əldə etdiyimiz məlumatlar, əldə etdiyimiz təkliflər əsasında həmən qurultayın gündəliyi proqramı təşkil olunub və güman edirəm ki, qurultay sabah öz işini başlayarkən başlamaqla həm bu qeyd etdiyim məsələlərə, həm ümumiyyətlə Azərbaycan diasporunun növbəti 5 il üçün prioritet istiqamətlərinin növbəti 5 il üçün prioritet məsələlərini ortaya qoyacaqdır. Biz hər zaman diasporla iş üzrə dövlət komitəsi olaraq Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin və bilirsiniz ki, cənab İlham Əliyev eyni zamanda dünya Azərbaycanlıların lideri kimi də qəbul olunur və onun diaspor istiqamətində, diaspor quruculuğu, Azərbaycan məlumatlarının dünya ictimaiyyətinə çatdırılması istiqamətində verdiyi tövsiyə və tapşırıqlara əsas tutaraq diaspor quruculuğu prosesini aparmaqdayıq, diaspor prosesinin inkişafını aparmaqdayıq və güman edirəm ki, növbəti 5 ildə də bu proses müvəffəqiyyətlə başa vurulacaq, növbəti bir etapın şahidi olacaq. Bugün isə gələn qonaqlara Azərbaycanın reallıqları ilə bağlı artıq müzakirələr başlayıb, qurultay sabah öz işinə başlayacaq. Güman edirəm ki, uğurlu və Azərbaycan diasporu üçün, Azərbaycan üçün xeyirli bir qurultay olacaqdır. Bilirsiniz, aprel ayının ilk günlərində cəbhə xəttində təmasda baş verən hadisələr və Azərbaycan ordusunun əldə etdiyi uğurlara Azərbaycan diasporu da bir biganə qalmadı və təcrübə onu göstərdi ki, Azərbaycan diasporu tam gücünü ortaya qoyaraq dünya ictimaiyyətinin Azərbaycanın haqlı, ədalətli mövqeyini dəstəkləmək istiqamətində ciddi addımlar atdı. İstər informasiya texnologiyaları vasitəsilə, istər mitinqlərin keçirilməsi ilə, istər məskunlaşdığı ölkələrin siyasi və ictimai xadimlərin görüşləri ilə və digər vasitələrlə Azərbaycanın mövqeyini dəstəkləmək xarakterli addımlar atdı. Və bu qurultayda da təbii ki, dünya Azərbaycanlılarını təmsil edən müxtəlif ölkələrdən gələn 600-ə yaxın qurultay nümayəndəsi əsas prioritet istiqamətlərdən biri Dağlıq Qarabağ probleminin həllində Azərbaycan diasporunun rolu mövzusunda müzakirələr aparılacaq. Bu istiqamətdə Azərbaycan dövlətinin əldə etdiyi nailiyyətlər və cənab İlham Əliyevin son Respublika gününə bağlı tədbirdə də elan etdiyi kimi Azərbaycan heç bir zaman indiyə qədər güclü olmamışdı. Təbii ki, bu da öz növbəsində Azərbaycan diasporuna güc verir, Azərbaycan diasporunun gücünə güc qatır və bu gücə, bu amillərə əsaslanaraq Azərbaycan diasporu növbəti 5 ildə də Dağlıq Qarabağ probleminin həlli istiqamətindən əlindən gələn əsirgəməyəcək və düşünürəm ki, hətta bu istiqamətdə yeni bir mərhələyə qədəm qoyacaq. Dünyada bugün də aktual olan mövzulardan biri müxtəlif məsələlərə müxtəlif münasibətin formalaşmasıdır. Daha doğrusu da ikili standartların həyata keçirilməsi, ikili standartlardan istifadə olunması mövcuddur. Bundan Azərbaycan da çox uzun illərdir ki, əziyyət çəkir, Azərbaycana qarşı müəyyən mənada qeyri-obyektiv münasibətlər formalaşır. Ancaq digər tərəfdən də bizi sevindirici məqam ondan ibarətdir ki, xaricdə yaşayan Azərbaycanlar artıq sadəcə buradan köç etmiş, orada müəyyən məsələlərlə bağlı səbəblərlə o ölkələrə getmiş bir Azərbaycan vətəndaşı kimi deyil, artıq o cəmiyyətin inteqri etmiş bir hissəsində çevrilirlər. Beləliklə də o cəmiyyətin fikir formalaşmasına təsir edə bilirlər və düşünürəm ki, növbəti illərdə ikili standartların formalaşmasına müəyyən mənada Azərbaycan diasporunda müsbət təsir olacaq. Azərbaycana qarşı, Azərbaycana tərəf sərgilənən münasibətdə müsbət dəyişikliklər əldə olunacaqdır.